Milli Paralimpiya Komitəsinin vitse-prezidenti, paracıda üzrə yığmamızın aparıcı üzvü İlham Zəkiyev 22 il öncə yaralı halda çəkilən şəkillərini paylaşıb. 40 yaşlı iki qat Paralimpiya çempionu 1999-cu ilin fevralının 4-də yaralandığı anı xatırladı. Qeyd edək ki, İlham Zəkiyev həmin tarixdə Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndi istiqamətində döyüş tapşırığını yerinə yetirərkən düşmən tərəfdən atılan snayper gülləsinə tuş gəlib. Güllənin onun sağ gicgahından girib sol gicgahından çıxması nəticəsində 5 gün koma vəziyyətində qalıb. Hazırda görmə qabiliyyətini itirmiş Zəkiyev 1-ci qrup Qarabağ əllidir.